Suda bir avuç su. Salam dostlar, salam salam. Bu bir defa ben bir statümde yazmıştım ki bu Azerbaycan halkıyla bir tanış olmak lazımdı. Bunlar ne gerek oturup arak içersen, pivet içersen, beraber dost olasan, kalan ölüp Allah rahmet eylesin, bir gün ölüp Allah ölenler rahmet eylesin, beraber cici bacı kardeş olasan, bundan sonra yani Azerbaycan halkı hele yazısını, yani bir yazısıyla, bir eseriyle tanıyacak bir seviyeye tesisler olsun ki canı çıkmayayım. Şimdi biz de düzü bilmirik bu insanların ne söhbet ediyor, ne danışa, hansı dilde danışa ediyor. Takram diye bayağı kıstas yazmışam şimdi. Bu arvattı, boşandınız. Ayrılmışız daha kardeş. Daha bu sen hayat yoldaş. Azerbaycan'da en büyük cinayetler ne bu size baş verir. Biliyorsun bir kişi diyor arvadım boş yük diye şu bunu götünü onu güdür. Diyorum bu kimle görüşeceğiz diye öldürür. Gıyrat. Pa gıyrat. Öldürdü. Eğer de sen bu arvadı bu basıp öldüreceğinizse bu ne boş yürüsün. İndi o bayağı bir status yazmışım ki bu arvat da kadına bile bu kadar ciddi yanaşmayın da böyle. Kadına niye bu kadar böyle filan size böyle. Niye bu kadar bu ülkede hele bir defa kişi üstte cinayet baş vermiyor. Ama kadın üstte. Ne kadar cinayetler olur. Başa düştü. Hele çi üstte mesela kadın cinayeti. Ay yüzlerinin kadın. Ha bir defa çi cinayeti değilim bir şey olmuyor. Ha bestirin bu bayağı düşünceden, bayağı tefekkürden. Namus, gıybet, yok şey namus. Evde gelirsiniz mamamız bir toy kasetinde bir kız beğendirir. Kırmızı donlu. Cediriyonu asan hizmetten gidiyetten geçirip otur eriyir olur arı ve salam namus ta gevet ili bir kişi buna bakabilmez bu benim namusum da başın keserim ayıptı bu devletin bu hükümetin neyi düzdüçü neyi düzdüçü sene de hele namus seçir ay namus ahlak, yaxşı müəllim olmaqdır. Orta məktəbdə bizim balalarımıza, övladlarımıza yaxşı dərs keçməkdir. Müəllim yaxşı həkim olmaqdır. Müəllim yaxşı jurnalist olmaqdır. Bu ölkə, aləm bir-birinə qarışıb. Ne təhsili bilirsən nədir, nə tibbi bilirsən nədir, nə seçkisi bilirsən nədir, ölkə prezidenti. Çatan da deyir ki, Allah prezident İlham Əliyevin canı sağ eləsin. O İlham Əliyevin canı sağ eləsin deyən adamlar var. Bax, Allah haqqı, onlardan çox İlham Əliyevə nifrət edən adamlar yoxdur. Mir Şahin'den çok bu ülkede bu hakimiyete nifret eden adam yoktu. Bu ülkenin en büyük muhalifetçisi Mir Şahin'di. Çünkü o her defa efirde çıkış eden de Azerbaycan halkı
Bir başa İlham Əliyevə nifrət edir. Başa düşürsən? İlham Əliyevə nifrət edir ki, tam Mirşahin'i nifrət eləmir ha. Mirşahin'den büyük müxalifəçi yoxdur bu ölkədə. Bir başa İlham Əliyevə nifrət edir. Sen kimsən ha? Sen benim istedadımı çıta bilirsin. Əxlaqım əxlaqımı çatar, mənəviyyatım mənəviyyatına çatar. Dünya görüş, təfəkkür, sən mənlə hansı səviyyədə mübarizə qura bilərsən? Ay Nişan, bayaq da eşitim efirdə deyiblər, demirsən oğlumu şəkin qoymuşsanız ki, kəramət səhv edir. Ayıbdır Nişan, vallahi ayıbdır. Allah haqqı Meşan, mən sənin kimi atam olsaydı, evdə ona sıçan dərmanı verir. Qapın da böyle dalında, tuvalete yedəndə tez yeməyini sıçan dərmanı atıp onu öldürərdim, inansan. Ayıbdır. Sən oğlun var, Mirçingiz ağayıb. Mirçingiz apadı işləyir. O, Mirşahinin oğlu olduğunu demeye utanır. Utanır ki demeye ki ben Mirşah'ın oğluyum. Ayıptı iki kişi sen. Liyakatın olsun. Üzlesi bir evde arvadın yüzüne bakmışsın sen. Bir de arvadın yüzüne bakmışsın bile. Yok Allah hakkım ben olsam arvadım beni da itin götüne salıp çıkardı. Yoldaşın size bir söz demir aymış ay. Tabi bəhsdir tabi. Yani sana bir söz demirmiş ay. De bəhsdir. Sana bir söz demir. Ay evde bu arvad şu adama bir söz derdi. Ne? Der ki ay. Ay atı azad falan. Arvad bir söz demirse. Demirəmiş ay abdi. Ay işe kişisin. Şəxsiyyətin olsun. Mənəviyyətin olsun. Əxlaqın olsun. İlham Əliyev, yani bu dövlət İlham Əliyevin vücududur, ne bileyim, cici sözünden terminler yaradırsan, ne bileyim, Mehriban xanım ana dövlətdir, İlham müəllim ata dövlətdir, ya bu götə girənliyindən, ne de bəs de ayıbdır ya kişi. Sən bu İlham Əliyevin bu hakimiyyətini, iflasını sürətləndirirsən, sürətləndirirsən heç. İlham Əliyevdə bir balaca ağlı olsa, səni kimi adamları təpəsinə bir yumruq vurar ki, get rədd ol başımdan. Məni müdafiə eləmə. Sən İlham Əliyevi bir dəqiqə Əli Kərimdən betər də müxalifətçisini. Çünki bu ölkədə səndən çox İlham Əliyevə nifrət yaradan adam yox demiş Şahin. Sənsən İlham Əliyevə nifrət yaradan. İlham Əliyev bir oturum normal sənin çıxışı və o sənin çıxışı olan münasibətlərə baxsa deyir, ay şərəfsiz mən sənə pul verirəm ki mənə oturub söydürəsən sənin işin gücün İlham Əliyevi söydürmək demiş ay sən adamsan, sən şəxsiyyətsən sən ləyaqətsən başa düşürsən. Neynəm sən? Yəni İlham Əliyevə xeyrin nədən ibarət olur? Səni İlham Əliyevə bu günə kimi bir qram da xeyrin olmayıb Mirşah. Ancaq ona söz söydürmüşsən, o yetimə. Ancaq o yetimə söz söydürmüşsən. Ona başqa ona bir qram da xeyrin olmayıb. Ancaq onu təhqir elətdirmişsən. Alçatmışsan, nə bilim belə. Sən bəsdir da düdük. Uşaq puru verilməməlidir. Ne verilməməlidir? Verilməməlidir. Niye verilməməlidir? Bu mən balam yazıq, barış. Ve sen de tanırsan, Mirşan. Mən balamı dərman ola bilmirdim. 67 manat. Sağ ol, teşekkür ederim.
Sen maddi zaten özün yazdın, mən kömək elədim, dərman aldım. Bu uşaq pulu neyin eməlidir? A, neyin eməlidir? Neyin eməlidir mənim balam? Deyirsən uşaq pulu verməlidir. Ayıbdır. Utanmırsan, sən bu dövlət hesab edir və dövləti müdafiə edən adam kimi. Ay ki, bu dövlət əxlaqlı adamların çiyinlərində qurulur. Bu dövlət mənəviyyatlı adamların çiyinlərində qurulur. Bu dövlət bizimdir. Bu dövlət, bu vətən bizimdir. Düzdür, mən dövlətimiz adımı əslində vətən kimi, yad kimi sevmirəm. Allah Teala kaş məni Fransa'da doğuluydu. Ama da getirip burada doğulduk da. Mirşahin'le vətən yoldaşı olmuşam ben. Neyim? Bu da bir talihdir, bu da bir bəxtdir. Bu da bir zibildir düşünsəm şey. Mən Mirşahin'le eyni vətən yoldaşı olmuşam. Hiç... Ay be, yanaşmıştır. Ay bəsdir. Kişisən, ne istedik? Abi ölkə prezidentin ne istedik? Yaxşı da, getme hakimiyyətin. Tamam, polisin var, detexan var, ne bileyim, prokurorluğun var. Orada cici emirler verirsen, davayda tutursan, xalamız oğluna bizi tutdurursan, əmimiz oğluna bizi döydürürsen, zaten ağzımıza dənəm koymadığın pux kalmıyor. Bir kişisən, bir əxlaq, mənəviyyat olsun. Bir bu ölkənin bir yatsın tanı, bir ədəbiyyat adamın tanı, mənəviyyat adamın tanı, ləyaqət adamın tanı. Bir yine ki bu ne danışır? Sen neyin sen durursan bu ölkənin bile özünə müxalifət. Ay İqbal Azadın sənə müxalifət olar. Ay İlqar Məmmədovdan sənə müxalifət olar. Ay nə bilim o cici. Ay qırılmışsınız birini. Ay belə həyat olar azad. Sən bıçaq. Ay bunu hamı bilir. Və hamı bilə-bilə sən bunlarda nütür müxalifət yararsan. Çox maraq. Kimi aldar? Sənə biri git Allah haqqı qoynatıran bir oğlu da bilir ki, İlqar Məmmədov artıq kimdir? İqbal kimdir? Nə Rauf kimdir? Nə o kimdir? Bu. Bəs sən kimi aldadırsan? Hamı hər şeyi bilir. Bəs sən kimi aldadırsan? Ay ki sən bu milləti dolanmışsan, nə bilim sarımsan. Ta ütmə eləmə. Sənin hansı dildə danışa? Bir dənə ortada ziyalı qoymamışsan. Ay mən siyasətçi zat deyiləm. Mən belə yani sistemin siyasi faaliyet nazarından meşhur olduğunu değilim. Böyle ölçedeki vaziyete hemşire yani çalışmışam ve çalışıram aynı zamanda çalıştığım için yani ölçen vaziyeti hakkında münasebet veririm. Senin ölçede bir tane ziyalı koymam seni galiba. Cenab İlham Əliyev. İlham Əliyev hamını özde yaltaklanmaya mecbur eləmişsin. Bir dənə istedadlı adam koymamışsan ki və ona bir müstəqil bir ölkədə bir şərait yaratmamışsan ki qardaş sən get başa düşürsən mən get burada diktatura hakimiyyəti müzalimi seyredəm sən başı bırakıram yeri get orada romanı yaz hekayə sən bu ölkədə bütün ləyaqətli adamların şərəfin az şərf ağayara bir dənə cındır bir dənə medal verim sana iki köç. Hiç sözün de bilmiyorum. Şerif adı adam tanımırsın. Şerif adı adam tanımırsan medal veriyor ve onu özüne teşekkür yaptırırsan. Yavaşça işte. Ne ona bir ev verirsen. Düşük bir ev verirsen. Tüpürüm o eve. Başa düştü. Tüpürüm o jurnalistlerin burasında şahsen mene verilen eve. O evin şey, ne de onu, o evin zıvanakına tüpürüm. Ne de düşük bile ev.
Ay ziyalı, ay ziyalı, ay ehlak adamı, ay meneviyat adamı. Ha sen ir derdese de bak 600 mantık alalım bu evde çıraya. Çıtamını satıram veririm. Dilenmirem. Kimdense pullar mənə təşvik gəlir, deyirəm rədd olun başımdan. Çıtamını satıram, yatsıyam. Öldürün gəlin, tutun, həbs eləyin, neynirsiz eləyin. Yatsıyam, qəşək yaşayıram, ha? Yaltaq deyiləm. Tüpürürəm bu hökumətin ev verən hökumətdən yaltaqlıqla, yaltaqlıqla bu hökumətdən jurnalistlerin binasından ev alan bütün dost dostu hamısının yüzüne tüpürürüm. Ehlaksızlar, meneviyatsızlar. Balanızı gidip yaltık bir evde büyütür sizi. Tanrı size ev alın, ev alın. Bu yüzü yeri sokun sizin. Kişisiniz ha. Düz olun ha. Bezmişim şahsen hayatım. Ben yorulmuşam. Ben artık bu kızı direnmişim. Müsahibim de dedi. Ne hepsi ne böyle sen ha, ne hepsi la? Ha benim rem partiydi. Rem partiydi benim. Rem partiydi benim. Yaşamak çok zaten. Ne olacak? Niye yiyeceksiniz? Yani ne diyeyim? Hamı korkur. Bilir. Biri bir söz diyen için böyle böyle. Ben siyasete karışmıram. Ben ne siyasete karışmıram? Ben dün böyle. Siyasete karışmak seni götün zaten. Başa düştüm. Sen hiç götün var siyasete karışmak. Tamam, ben siyasete karışmıyorum. Yo, co böyle bu istese karışar. Prostit karışmır. Bes de, ayıp de, dümbelek. Sabah İlham Əliyevi. Meydanlara millet çıksa, İlham Əliyevi halk hallezi sözünü dese, bütün İlham Əliyevi yaltakların o dümbelek, İlham Əliyevi götüne giren o dümbelek adamlar var ha. Hamısı birinci çıkıp katacak meydanın başına. Biz Azerbaycan halkının ziyalısı olarak demek istedik ki bütün bu iller ərzində Əliyevlər hakimiyyəti halkın qanını içmişdir. Ve biz bunu zaman zaman olarak bütün prosesler 37. ilde de baş vermiştir ama biz elimizin aksakalı kimi bazen olabilirdi ki biz hakkı, adaleti içimizde başmağımıza bakmayarak bu şeylere, bu zümlere dözmüşük. Ne bileyim. Dümbele dümbele tanışacak da. Sabah deyip gelsin hükümet devrilsin. Bizden kim çıkacak? Yaltak adamla çıkacak kabağa böylece. O İlham Əliyev'in hakimiyyətini bugüne kimi əmib dolanan adamları yoxdur. Hamısı çıxacaq meydan qabağına, beləcə. Biz yeni qıraqda qalacağız. Niyə? Çünki biz həqiqi adamların ve bu milletin ve xalqın həqiqi ziyalarını heç vaxt şəxsi arzuları olmur. Şəxsi arzuları. Arif Rəhimzadə. Arif Rəhimzadə. Azərbaycanın müstəqilliyinin əleyhinə qol çəkmiş adamdır. Geldi oturdu müstəqil Azərbaycanın parlamentində. Ve Kevin de gördü. Böyle lüks de bir ev. Niye Arif Rəhimzadə? Azərbaycan müstəqilliyinin əleyhinə qol çəkən adamların hamısı gəlib Azərbaycan, müstəqil Azərbaycanın parlamentində oturdu. O qəhbələrin, o uğraşların, o bir qeyrətlərin, o namusların hamısı gəlib Azərbaycanın deputatı oldu. Balalar xoşbəxt oldu, nəvələri xoşbəxt oldu, arvadlar xoşbəxt oldu.
Hamısı xoşbəxt oldu. Bu ölkənin, bu millətin, bu xalqın həqiqi dərdini çəkən, onun həqiqi problemlərinin, onun öz ürəyində yaşadan adamlarsa həmişə və belə zəlil gündə yaşadı. Zəlil gündə. Ayıp deyil mi? Olmaz mı? Tamam da, tamam. Prezidentin köməkçisi Anar Ələkbər. Çağırıb orada bir vedrə ziyalı. Yığmışsan. Ziyalıyı deyirsən ki, mənə nə deyə bilərsən? Mənə məsləhət ver, möhtərəm prezidentə çatdırım. Abi ziyalı mən. Məndən yaxşı ziyalı var bu ölkədə. Məndən layiqli olan ziyalı var. Məndən istedadlı ziyalı var bu ölkədə. Gedib dümmələk dümmələk adamları çağırmışsan ziyalı kimi. Mütü. Mütülüyə hazır olan adamları ziyalı kimi çağırmışsan. Niyə? Səni ziyalı kimi məsləhət verirəm. Azad müstəqil media yarat. Prezidentə denən ki, müstəqil media yaratsın. Kəramət Böçel bax bu evdə kirayə qalır. Kəramət Böçelə ev lazımdır və o evi nə prezidentdən istəyir, nə dövlətdən heç kimin istəmir. Kəramət, kəramət. Öz istedadı və qabiliyyəti hesabına pul qazanıb, ev almaq istəyir. Mən heç kimə yalvarı evzat istəmirəm. Tüpürüm mənə kiminsə üstünə hürdürmək üçün veriləcək evə. Sabah balalarımın gözünün içinə baxam. Mənə ev lazımdır. Bəli, mən kirayə qalıram. Mən ev istəyirəm. Amma mən bu dövlətdən və hökumətdən ev istəmirəm. Mən deyirəm, biz yetim Şərif Ağayara bir dənə tərəqqi medalı Şərif Türkü deyir, bilirəm. Ev almaq üçün ona təşəkkür. Gedin ona bir ev verin. Şərifə bir ev verin. O yetimə bir ev verin. O yetim Şərifə bir ev verin. Otursun romanın yazsına ki, İtabi qurda verdiyiniz evdir. Murat Kenəqaliyə bir dənə ev vermişsiniz. Yazıq da qalıb bir təmirsiz bir ev vermişsiniz. Yazıq bizim ev, mənim yanımda qalır. Gedin o Şərifə, Murada, bütün o istedadlı adamları hamısına ev verin. Qoymayın bu bədvaxtlar qoyun nəsə yazılır. Mənə evzad lazım deyil, mənə verməyin. Tüpürün bu hökumətin mənə verdiyi evə. Buca düşdüm. Mən ev istəmirəm. Mən yaltaq deyiləm. Mən əxlaqsız deyiləm. Çünki bu hökumətdən, hökumət elə bir vəziyyət yaradıb ki, bunlardan ev almaq əxlaqsızlıq hesab olunur. Mənəviyyatsızlıq hesab olunur. Şərəfsizlik hesab olunur. Tüpürüm sizin evinizə, bütün o bina var. Birinci mərtəbəsə bir dəfə tüpürüm. İkinciyə bir dəfə bütün hamısına mərtəbə tüpürüm. Orada binada ev alan bütün jurnalistlərə tüpürüm. Layiq olmayan jurnalistlərə. Orada heç layiq olmayan adamlar var. Orada hətta layiq olanlar da evi layiqsiz alıb. Başa düşürsən. Canımızdan bezdirmişsiniz bizi. Bura yığmışsınız. Bak bezdirmişsiniz. Aynı Cəmal qızının Batamdaqdakı evi milyonlarla ölçülür. Başa düşürsən, Aynur Cəmal qızı, onun o ay bilə. Onun o əri var, Aynur Cəmal qızı nə ilə alıb o evi? Bu hökumətin, bu dövlətin pulu ilə onun Batamdaqdakı villası var, Aynur Cəmal qızı mənim kimi cümlə qura bilər. Aynur Cəmal qızı mənim kimi yaz yaza bilər. Aynur mən öz yazılarımı mənə yazdırırdı. Kəramət qurban olum. İndi özü belə Batamdaqda villası var, milyonlarla ölçülən. Gənclikdə evi, Nizamidə evi, nəyə görə? Hansı istedada görə? Kəramətdən istedadlıdır? Yox. Kəramətdən yaxşı yaza bilir? Yox. Bə nəyə görə Aynur Cəmal qızının o mülkləri var? Nəyə görə? Nə üçün?
Bax, nə üçün? Hansı xüsusiyyətinə görə? Əri də, üzr istəyirəm ifadəmə görə. Axmağın biri, alkaşın biri. Onun bir əri var, İlqar dadı. Axmağın alkaşın biridir. Alkaş bütün günü belə orada burada araq içib, aynı Camal qızın əri olmağıyla fəxr eləyən bir kişi. Başa düşürsən, hə? Niyə onun bu qədər ev olmalıdır? Niyə onun bir qədər villası olmalıdır? Nə üçün? Bu nədir? Sonra babu Aysa İlham Əliyevin media siyasəti budur. Bax, Şərf ağaya mediamız İlham Əliyev hər bir fərman və sərəncamı inkişaf edir deyəndə bunu nəzərdə tutursan? Kimlərə ev verilib? Və kimlər evsizdir, əlaçsızdır, ayıb deyilmi? Tüpürüm bu dövlətin mənə verdiyi evə, tüpürüm bu dövlətin o bütün ümumiyyətlə jurnalistlər binasına. Ayıbdır, əxlaqız olsun. Mənim 33 yaşım var, 33. Bundan sonra da inansan, ömrü yürüyəcəm. Daha eləyir, öylə yolda maşınızı da axtarım, məni vurub öldürsün, can. Şey, ömrü qutarmışam. Ayıbdır, ləyəqətiz olsun, yaltaq olmayın, əxlaqsız olmayın, murdar olmayın. Tüpürüm sizin bir ev üçün bütün arzularınızı. Mənə bu hökumət ev versə, lazım deyil, ümumiyyətlə mənə bu hükümətin evi. İki kişi sizə. Tərbiyəniz olsun sizin. Ləyəqətiniz olsun. Bir adamın bir şəxsiyyəti olar. Durub belə, nə düşük-düşük yalan. Nə yaltaqlanırsınız? Tutsacaqlar tutsunlar. Türmədə iki dəşə bax. Öldürürlər, öldürsünlər.